Xəbər verdiyimiz kimi, keçmiş Başnazir Novruz Məmmədov nəvəsi Qasımın kiçik toyu ilə gündəmə gəlmişdi. Məclisdən görüntülər sosial şəbəkədə yayıldıqdan sonra Məmmədovun kürəkəninin xanəndə Pərviz Qasımov olduğu məlum olub. Sənətçi həmin mərasimdən qaynatası ilə çəkilən fotolarını paylaşıb. Çox hörmətli ziyalımız, ölkəmizin sabiq başnaziri, Şərəf Şöhrət Ordenli Novruz Məmmədov cənabları ilə xatirə şəkli deyə Qasımov paylaşımında qeyd edib.